çare. Günlerlə səbr edib dözdüm xalqım. Bilirdi bu hasrat bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan zəfər günün mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər. Tökülən o qanlar olmadı hədər. 44 gündə gəldi bu böyük səfər. Azərbaycan zəfər günün mübarək. Qanla tarix yazdı şanlı ordumuz. Zəfərlə tacılandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz. Artıq Qarabağın çəkilərdə Azərbaycan zəfər günün mübarək. Millərlə şəhidlər, bunca qazilər. Nə də gördüyümüz o faciələr. Qız nə qədər üstündən keçsə də illər. Heç vaxt yaddaşlardan silinməyəcək. Azərbaycan zəfər günün mübarək. Sarılın silahlara qalın.